Salamun aleykum və rəhmətullah və bərəkatuh. Bildiyiniz kimi, dünən və bugün Ərbəyin günü elan edilib. Ona görə də bəzi qruplar dünən, bəziləri isə bugün yürüyüşə gedəcək. Biz də inşallah bugün gedənlərdənik. Hal-hazırda hazırlıq görülür və yürüyüşə başlayırıq. İnşallah gedib Beynül Hərəmənin içindən keçəcək dəstə ilə. Azərbaycan dəstəsi olaraq. İmam Hüseyni dərk eləmək üçün həqiqətən Ərbəyində iştirak eləmək lazımdır. Burada neçə gündür biz buradayıq, bizdən də qabaq burada olanlar var. Hər gün İhsanlar, insanlar xidmətdə dururlar, sevə-sevə xidmət edirlər. Həqiqətən, yolla gedirsən, maşın gəlib saxlayır, piyada aparır. Bir maşın gəlir, yemək paylayır, çıxır, gedir. Yəni, çox gözəl abu havası var buranın bu günlərdə. Və yol boyu çadırlar, xeymələr qurulub, hansı ki xidmətdədirlər. Kim istəsə dincəlir, kim istəsə masaj olunur, kim istəsə ayaqqabısını təmizləyir. Yəni, baş qırxan belə gəlib burada pulsuz xidmət edir. Yalnız İmam Hüseyn Zəvvari deyə insanlara qulluq edirlər. Allah bütün ehsanat eləyənlərin ehsanını qəbul edəsin. İnşallah biz də bu yürüyüşü sağ-salamat gedək çıxaq. Çünki çox izdihamlı, bu illər çox izdihamlıdır bura. Həqiqətən, deyilə keçən ildə belə olmaz, bu il çox izdihamlıdır. Ya Allah, ya Allah, ya Allah. İnşallah. Ya Allah, ya Allah, ya Allah, ya Allah. Allah özü kömür olsun. Salamun aleykum. İraqi? İraqi. Maşallah. Ya Allah, ya Allah, ya Allah. Gördüyünüz kimi bu maşınlar ki var, bunlar zibil maşınıdır və su maşınıdır. Bunlar ardıcıl gedirlər, dayanmadan. Ya Allah, ya Allah. Həm zibili təmizləyirlər, həm orada xidmətdə olanlara su verirlər, qaz verirlər. Yəni, qaz balonları paylayırlar ki, cəmat ehsan hazırlasın. Yemək hazırlasın, içmək hazırlasın. Bu da bizim Namiq qardaş, Kərbəlayı Namiq qardaş, o da xidmətdədir. Ya Allah, ya Allah. Farsi ne kadar? Farsi? Azerbaycan, Türkiye. Gördüğünüz gibi karşıda çoxlu izdiham var. Biz de indi oraya koşulacağız. Ve inşallah Beynül Hərəmənə gedəcəyik. Beynül Hərəmən, yəni ki İmam Hüseyn və İmam Hüseyn və Həzrət Abbasın hərəmlərinin, məscidlərinin arası. Gördüyünüz kimi bizim inşallah Mərsiyaxan qardaşdır, Faiq qardaş, Kərbəlayı Faiq, Kərbəlayı Abazər qardaş, Anar qardaş Bayram qardır. Kərbəlayı Zahir qardaşdır, bunu burada hamı tanıyır. İnşallah mikrofonumuz hazırdır, yola düşürük. Bu da Hünər qardaşdır ki, hansı ki ipi möhkəm tutur. Allah qəbul etsin. Qardaşlar hamısı sevə-sevə xidmət edirlər. Ya Hüseyn, ya Hüseyn. Maşallah, maşallah da bey. Sağ ol. Burada çoxları Azərbaycan bayrağını tanıyır və Azərbaycanlıları sevə-sevə hörmət edirlər. Azərbaycanlılara. Zahirə edirmək edirsən.
Biz burada 4-5 grup olarak birleştik. Ardısa 200-250 insan var. Rahat. Sinezan burada destekler. Gelsinler. Sinezanlar. Kerbalara. Muhammed ve Ali Muhammed selava. İmam Hüseyin Aleyhisselam'ın katillerine, kıyametin gününe kadar lanetler olsun inşallah. Amin. Allah Teala Azerbaycanımızdan gelen ezadarları selamet eylesin ve ezadarlarımızın selametçiliğine selava. İmam Hüseyin Aleyhisselam'ın katillerine, kıyametin gününe kadar lanetler olsun. Hüseyin Aleyhisselam'ın hakiki aşıklarından olmamızdan ötürü ucalı bir selam. Allahümme salli ala Muhammed ve Ali Muhammed ve Hacı. Taç koyma alam darim o yar, yolu bir heymede göz ver balalar, yolu bir heymede göz ver balalar, sana kurban olan kızlarım o yar, şerefim nasim o yar, güzel abbasim o yar. Sana mantana bahar ay yaram, sana mantana bahar ay yaram, sino gülala ay yaram, taşa kanlar donacak ol sana mantana.
Mehmet Dökərəm göz yaşı lay lay deyərəm Qərəmə dərlərinin vay gününə Qərəmə dərlərinin vay gününə Südəmər əsxərinin vay gününə Südəmər əsxərinin vay gününə Şərəfin nasim oyan, gözəl əbbasim oyan Şərəfin nasim oyan, gözəl əbbasim oyan Sərbi millətlə dəkir qanlarım Sərbi millətlə dəkir qanlarım Tökülüb qan, yol dərdələr Hüseyin ha! Şərəf yollarına Səni əkbər zəlkin can soysun Hələ bir yüksələ, hələ bir yüksələ Səni əkbər zəlkin can soysun Nəşərəf qardaşının qollarına Məni pəngqarə gözündən oxutub Məni pəngqarə gözündən oxutub Daş gözəl sinəvi məndən çoxudur Şərəfin nasim ayar Gözəl Abbas Məhdən Fudad, yaxından gəlin inşallah Salaklar olmur, malaklar olmur Geyib dizi ilə qara Hüseynə Qara ilasdi, bu səslə səslı Tutuqdu zəhra, əzab o zeynə Fələklər olmur, fələklər olmur Ceyibdi zeynə, qara o zeynə Qarayı əzli, bu səslə səsli Tutuqdu zəhra, əzab o zeynə Talandı barlar, sönüb çıvarlar Səməndə ürdün, ürün sarar Şəhidə yavaş qalarlar Nə bağlıyımdə, qalatılımdə Yatıb qalaqlar, yetim uşaqlar Ürəkdə bəkdə, nəsir olurdə Edim ürəyə, nə bağ o zeynə Fələklər ağlar, fələklər ağlar Ceyibdi zeynə, qarar o zeynə Bye.
araştırmam lazım olur. Gel. İmamız Zagareyna, İmamız Zagareyna, Sirajun Harabeyna, Sirajun Harabeyna, Hamişiyelerle salam olsun Zeyna. Yol boyu insanlar. Hüseyin Şah Zehra'dı, Zabir Hemre Gavadı, Reis-i Şehadadı, Hüseyin Sence Tanrıcı, Hüseyin Kazadı, Sıfır her gün yerin kırılıyor.
selam.
Hüseyin, Hüseyin. Kalbimde eşk eşkinimde zikrim, kaima fikrim Hüseyin, Hüseyin. Sensiz önde bir anım var, sensiz dünya yalan yalan. Ey dünyada bize kalan, ölerim sensiz. Oldu avu şeker bela, garibe.